Salam hörmətli izləyicilər, mən bugün söz kitabından 17-ci dərsi keçmək istəyirəm. 17-ci dərsimizin adı Holidays, yəni bayramlar, daha doğrusu tətillər. Burada tətil haqqında, müxtəlif tətillərin növləri haqqında məlumat verilib, eyni zamanda tətil vaxtı insanlar başqa səfərə gedərkən özləriyle götürdüyü ləvazimatlar, alətlərin adları verilib. Deməli, bu dərs A, B, C, D, E. 4 bölmədən ibarətdir və bu bölmələri bir-bir başlayıram. Birinci A bölməsində holiday sözü haqqında məlumat verilib. Deməli, holiday sözü həm bayram mənasında işlənə bilər, həm tətil mənasında işlənə bilər. Tətil olmaq, tətildə olmaq, tətili olmaq, tətil keçirmək ifadəsi have-lə bərabər deyilir. Have, üzr istəyirəm, have holiday, yəni tətil keçirmək, tətilə getmək, tətildə olmaq mənasında istifadə olunur. Və ondan sonra tətildə olmaq isə on holiday ilə deyilir. On holiday, yəni tətildə olmaq. Bu formada deyilir. Daha sonra tətilə getmək mənasında da yenə də go-dan sonra on deməlisiniz. Go on holiday, yəni tətilə getmək. Və B variantında tətillərin növləri, types of holidays, tətillərin növləri verilib. Bu növlərə nələr daxildir? Birinci burada yazılıb package holiday. Biz də istifadə edirik bunu öz dilimizdə. Tur paket deyirik. Yəni bir paketin içinə, bir biletin içinə hər şey daxildir. Uçuş və ya transport, nəqliyyat, eyni zamanda otel, qalmaq zad hamısı daxil olanda package holiday, paket tətil formasında istifadə edə bilərsiniz bu sözü. Daha sonra winter holiday, təbii ki adından da bilindiyi kimi qış tətili. Qış istirahəti və yaxud da ki, daha sonra camping, yəni düşərgə salmaq, meşədə çadır qurmaq, bu da bir tətilin bir növü. Daha sonra walking holiday, yəni bu tətildə ayaqla gəzinti ilə baş verir, ayaqla gəzinti və yaxud da ki, çoxluq təşkil edir. Yəni gəzmə tətili, gəzmə istirahəti, hərfi tərcümə etsək. Daha sonra couch tour, yəni avtobus turu. Böyük iki mərtəbəli avtobus da ola bilər və ya ekarusa deyə bilərik. Avtobus turu nəzərdə tutulur. Və nəqliyyat vasitələrini deyərkən mən tətilə təyyarə ilə getdim, maşın ilə getdim. O maşın ilə təyyarə ilə necə deyilir? By vasitəsi ilə deyilir. Məsələn, by plane deyirsiniz təyyarə ilə. By car, maşın ilə, by ferry, yəni sərnişin gəmisi ilə, by train, qatar ilə, daha sonra by couch, bayaq da dediyimiz kimi couch, e-carus da deyə bilərik, buna iki mərtəbəli böyük avtobus da deyə bilərik və ya böyük avtobus da deyə bilərik. Daha sonra D variantında əşyalar verilib ki, insanlar əsasən bunu tətilə gedərkən özləriylə götürür. Onlardan ən əsası və birincisi passport, şəxsiyyət vəsiqəsi və ya passport, visa, visa sözü, ticket, yəni bilet, daha sonra check. Yəni bu çek, pul çeki də ola bilər, başqa çeklər də ola bilər. Eyni zamanda naxt pula da currency deyirik. Cib xərcliyi, currency, naxt pul. Daha sonra kamera, fotoaparat, phrase book, yəni ifadələr kitabı, tərcümə kitabı, tutaq Azərbaycan dilindən, Rus dilindən, Azərbaycan dilindən, İngiliz dilindən balaca kitabçılar. Tərcümə kitabı ümumiyyətlə bütün dillərdən bütün dillərə.
Daha sonra luggage bu ümumi mənada yükdür. Yəni yükün içinə suitcase, çamadan da daxil ola bilər. Rucksack, yəni belə atma çanta da daxil ola bilər. Daha sonra ifadələr nədir burada? Tez-tez istifadə olunan ifadələr. Məsələn, fly sözündən, uçmaq sözündən tətillə bağlı ifadələrdə tez-tez istifadə olunur. Məsələn, are you flying to France? Sən Fransaya uçursan və ya başqa cümlələr düzəldə bilərsiniz fly feili ilə. Ondan sonra buradakı digər ifadə try local food. Yəni yerli yeməkdən, yerli yeməyi sınamaq, yerli yeməyin dadına baxmaq. Bir digər ifadə burada verilən enjoy the nightlife. Gecə həyatından həzz almaq. Daha sonra have a great time. Yəni böyük vaxt keçirmək, əla vaxt keçirmək. Send a postcard. Yəni atkritka, açıqca, yəni məktub göndərmək formasında burada bəzi ifadələr verilib. Bu sözlərdə mütləq istifadə etmək lazımdır, nitq də möhkəmlənsin. Məsələn, deyə bilərik ki, I had a holiday in 2016. Mən 2016-cı ildə tətildə oldum. I went to Rome. Mən Romaya getmişdim. Məsələn, təxəyyülünə yarada bilərsiniz ki, danışıqda istifadə eləyəsiniz. Daha sonra I am going on holiday this summer. Mən bu yay tətilə gedirəm. I like package holiday. Mən paket, tur paketi xoşlayıram. Because all things include there. Çünki hər şey ora daxildir. And you don't need to find any hotel. Və sənin hər hansı bir otel tapmağa ehtiyacın yoxdur. I don't like winter holiday because the weather is cold. Hava soyuq olduğuna üçün mən qış tətilini xoşlamıram. And I'm afraid of camping. Mən düşərgədə çadırda yatmaqdan, qalmaqdan qorxuram. And I like to travel especially by car. Və xüsusilə mən maşınla səyahət etməyi xoşlayıram. When I go to travel, I take with myself passport, visa and currency. Və mən tətilə gedərkən pasportu, vizanı və cib xərcliyi götürürəm. Bu sözlərdən siz də özünüz haqqında istifadə edərək nitqinizdə möhkəmləndirə bilərsiniz. Bu izaha da qulaq asdıqdan sonra 17-ci tapşırıqda, 17-ci dərsin tapşırığında rahat formada yerinə yetirə biləcəksiniz. Sağ olun, gələn görüşlərə dək.